İmam Hüseyn əleyhissalama ağlamaq mövzusunda bir əhl-i sünnə kitabından hədis gətirəcəm, etibarlı, səhih, bir də öz şiyə mənbələrimizdən. Deməli, Əhməd ibn Həmbəlin müsnədində bu çapınan birinci cilddə səhifə 446-dır. 648-ci hədisdir. Mən təəccüblənirəm bəzi şəxslərdən ki, özünü Peyğəmbərin arxası ilə gedən hesab eləyir. Amma o insan həqiqətdə əgər Peyğəmbərin səhih sənəd, mötəbər bir kitabda, mötəbər sənədlə bizə yetişən hədisinə əməl eləmirsə, o şəxs Peyğəmbərin arxası ilə getmir, fəqət iddiaçı hesab olunur. Əhməd ibn Həmbəl hədisi nəql eləyir və hədisin sənədi də 648, isnaduhu sahih. Bu hədisin sənədi səhihdir. Hədisdə nə gəlir? Deməli, İmam Əli əleyhissalam, bir Peyğəmbərimizdən hədis gətirəcəm, bir də İmam Əli əleyhissalamdan sünni kitablarından. İmam Əli əleyhissalam Siffeynə müharibəyə gedir. Siffeynə gedəndə Kərbəladan keçir. Hədisin məzmunu budur. Deməli, Neynəvaya çatanda İmam əleyhissalam bütün qoşunu dayandırır, kəlmələr söyləyir. İsbir Əbə Əbdillah. İsbir Əbə Əbdillah bişəttil Fırat. Fərat sahilində səbirli ol, ey Əbu Əbdillah. Fərat sahilində səbirli ol, ey Əbu Əbdillah. İmam Əli əleyhissalam, İmam Hüseyn əleyhissalamın haqqında bu sözləri orada dayanır, ardıcıl deyir. Qultu mədə? Həmən bu ravi, Nucəy adında şəxs, deyirdim, belə təəccüblənir ki, qoşunu saxla, ey Hüseyn, səbr ilə bu fəratın sahilində, səbr rol, tövsiyələr verir. Nə məsələdir? Qala İmam Əli əleyhissalam buyurdu, Dəxəltu ələn nəbi zətə yovmin. Günlərin birində Peyğəmbərimizin yanına daxil oldum, salavat zikr eləyək. Və aynahu tafidan, Peyğəmbərimizin gözləri yaşarıb, gözlərindən yaş axır. Qultu ya nəbiyyallah, əğzabəkə əhədun, Səni bir şəxs qəzəbləndiribmi? Yəni, ağlamağın səbəbi kimsə səni qəzəbləndiribmi? Və mə şə'nu əynəykə tafidan? Sənin gözlərin olub, yaş axır. Qalə bəlqamə min indi Cibrail qəblu. Az öncə Cəbrail bu otaqdan çıxdı. Allahın mələyi, ən əzəmətli mələyi az öncə buradan, otaqdan çıxdı. Və həddəsəni ənəl Hüseynə yuqtəlu bişəttil Fırat. Və mənə dedi ki, Hüseyn Fəratın sahilində öldürüləcək. Fəqalə həlləkə ən əşumməkə min turbətihi. Bax, diqqət edin, həqiqətən təəccüblənmək lazımdır və bizim Əhl-i Beyt tərəfdarı olmağımıza şükür eləmək lazımdır. Bəzilərinin möhürdən davası var. Möhür, şirk, küfür filan dəli olur. Möhür görəndə bu insan halı xarab olur. Allah Rəsuluna həmən bu Kərbəla torpağını Cəbrail gətirib verib. Özü də nə deyir? Deyir ki, ya Rəsulallah, istəyirsənmi ki, Kərbəla torpağının iyini qoxuyasan? Hələ İmam Hüseyn əleyhissalamın əyağı ora dəymir. Bax, uşaqdır. Peyğəmbər ağlayır və Allahın ən əzəmətli mələyi işə qarışıb və Peyğəmbərə bir növ təskinlik vermək üçün deyir, o torpaqdan gətirim, iyniyərsən mi onu? Qultu nəəm. Allah Rəsulü buyurdu, bəli. Fəmədə yədəhu fəqabada qabdatən min turab fəəhtaniha. Cəbrail ələ orada ola ola, yəni Mədinədən
Kərbəlanın torpağını neyir? Götürür. İndi o necə olur? O necə olur? Hələ Quranda necəsi var. İnşallah vilayət təkviniyyə mövzusunda geniş izah eləyəcəm onu da. Allah mələyi Mədinədə ola-ola Kərbəla torpağını götürür, verir Peyğəmbərimizə. Fələm əmlikə inaha ənfadətən. Deyir, o torpaq əlmə dəyəndə göz yaşlarımı saxlaya bilmədim. Bu, biz namaz qıldığımız torpağa Cəbrailin əli dəyib, Peyğəmbərin əli dəyib. Cəbrail Allahın razılığı olmadan o işi görə bilər ya yox? Cavab verin mənə görüm. Allah razılığı var orada. Səcdə eləmə, sənə kimdir səcdə elə? Peyğəmbərin yolu ilə get. İraqa gedənlərin birindən xahiş elə, bir ovuc Kərbəladan torpaq gətirsin, necə Peyğəmbərimiz əlinə alıb iniyib, sən də ondan artıq eləmə. Peyğəmbər sünnəsi ilə get, Peyğəmbər yolu ilə get, Cəbrailin istəyin elə, Allahın istəyin elə. Şükür Allaha ki, biz Peyğəmbər və əhl-i beytin yolu ilə həqiqətən də gedirik. Və dua eləyəyən başqaları ki, həmən bu öz hədislərindən məhrumdular, onlar da öz hədislərindən eynəsinlər, əməl eləməkdən müvəffəq olsunlar. Salavat zikr eləyə Muhammedə.